Uşağı olan, amma öskürəkdən şikayət etməyən kimsə varmı? Xüsusilə bu mövsümdə, payızda, havanın bir gün isti, bir gün soyuq olduğu vaxtda öskürməyən az uşaq tapılar. Öskürək də öldürmür, amma süründürür dediyimiz azardır. Bilmək lazımdır ki, uşaqların öskürmə səbəbi təkcə soyuq dəymə deyil. Bəzən öskürək xəstəlik yox, sadəcə simptom da ola bilər. Məsələn, viruslar, allergiya, bakteriyalar və nəfəs almada olan çətinliklər də öskürəyə səbəb ola bilər. Hava soyuyan zaman evlərdə qızdırıcı radiatorlar quraşdırılır. Otağın havası quruyur və uşaqlar nəfəs almaqda çətinlik çəkirlər. Çox vaxt uşaqlar yuxudan öskürəklə ayılır. Əgər uşaqlarınızda öskürək varsa, öncə onun səbəbini tapmağa çalışın. Kəskin öskürəyin səbəbi çox zaman virus mənşəli olur. Quru öskürəyin öhdəsindən gəlmək çox çətindir. Bəlğəm sinədə uzun müddət qaldığından qatılaşır. Öskürərək bəlğəmi atmaq üçün tənəffüs əzələləri daha çox işləməli olur. Beləliklə, öskürən uşağa necə yardım edək deyə düşünürsünüzsə, o zaman aşağıdakılara diqqət yetirmək lazımdır. Uşaqların olduğu otağın havasını gün ərzində 2 dəfə, hər dəfədə 1 saatdan az olmayaraq dəyişmək lazımdır. Adətən valideynlər düşünürlər ki, öskürən və ya burnu axan uşağı eşiyə çıxarmaq olmaz. Əslində isə öskürən uşağın təmiz və nəm havaya ehtiyacı artır. Bu zaman tənəffüs yollarına təmiz havanın daxil olması çox vacibdir. Öskürən uşağa çox miqdarda isti maye, çay, süd, kompot vermək lazımdır ki, bəlğəmi çıxartmaq asan olsun və öskürən zaman ağrıyan boğazı sakitləşsin. Tam olaraq uşağı yataq rejimində saxlamaq olmaz. Uşağın kürəyini və ya sinəsini yüngül masaj etmək və sakit oyunlar oynamasına imkan yaratmaq lazımdır. Bronxların hərəkətdə olması bəlğəmin daha yaxşı çıxarılmasına kömək eləyəcək. Öskürəyin müalicəsində dərman preparatlarından istifadəni də gecikdirmək olmaz. Kiçik yaşlı uşaqlar öskürəyin, xüsusilə də quru öskürəyin öhdəsindən gəlməkdə çətinlik çəkirlər. İstər quru, istərsə də bəlğəmli öskürəyin müalicəsində ən optimal və müasir seçim Grintus pediatric siropudur. Grintus bal, solma çiçəyi, bağa yarpağı və Grindelia bitkisinin molekulyar kompleksləri əsasında hazırlanmış dadlı bir siropdur. Uşaqlar onu kapris göstərmədən içəcəklər. Grintus selikli qişanın qıcıqlanmasına mane olaraq quru öskürəyə, seliyi durulaşdırıb xaric olunmasını asanlaşdıraraq isə bəlğəmli öskürəyə təsir göstərir. Gecə öskürəyinin müalicəsində Grintus əvəzsiz siropdur. Grintus 100% təbii, bioloji cəhətdən təmiz, glutensiz, xoş dada malik olan bir məhsuldur. 5 il davam edən araşdırmalar nəticəsində 4000-dən çox uşaq həkimi bu qənaətə gəliblər ki, Grintus pediatrik siropunun istifadəsi uşaqlar üçün heç bir təhlükə yaratmır. Əksinə, kiçik yaşlıların öskürəklə mübarizəsində olduqca səmərəlidir. Bitki əsaslı, molekulyar tərkibə malik olan Grintus pediatrik siropu uşaqların tənəffüs yollarını bəlğəmlə təmizləyir və müxtəlif növ bakteriyaların aşağı tənəffüs yollarına keçməsinə mane olur. Aboka şirkətinin apardığı araşdırmalar sayəsində Grintusun öskürək zamanı konkret təsiri və effektivlik dərəcəsi müəyyən olunub. Məlum olub ki, Grintus öskürəyin müalicəsində yüksək nəticələr əldə etməyə imkan verir. Yüksək effektivlik və təhlükəsizlik sayəsində son 5 ildə 12 Avropa ölkəsində 9 milyondan çox Grintus preparatı satılıb. 1 yaşından böyük bütün uşaqlar üçün kəskin və xroniki öskürək, eləcə də yuxarı və aşağı tənəffüs yollarının iltihabı zamanı ən düzgün seçim Grintus pediatrik siropudur. Xoş dada malik olan Grintus pediatrik siropunu gün ərzində 3-4 dəfə, hər dəfə bir ölçü qaşığı uşağınıza verə bilərsiniz. Grintus öskürəyin təbii həllidir.